Sağ uşaqlar, bugün mənim sinifimdə 4-cü sinif Azərbaycan dilində səhifə 206-da olan Kainatın şiirləri adlı mətnin tapşırıqlarını eləyəcəm. Gəlin başlayaq. Mən bunun part 1-ni çəkmişəm, indi bu part 2-dir. Ayrıca tapşırıq 6-dan başlayaq. Yer planetini gələcək ilə bağlı Leminin qaldırdığı problemlərə münasibətini bildir. Bu problemlərin həlli ilə bağlı fikirlərini söylə. Mən tapşırığın cavabını sizə göstəyim. Çalışma 6. Havanı təmiz tutmaq üçün ətrafı zibil atmaq olmaz. Əgər atacaq, gələcəyimiz pis olacaq. İndi isə gələn çalışma 7-yə keçək. Ulduzlar və planetlər öz cizığından çıxıb. 9-a cümləsində cizik sözü hansı sözləriniz oluna bilər? Çalışma etdi, siz cümlənin hamısını köçün. O da hansı sözü yeyə bir də orbiti qoyun. Yəni çalışma 8-ə seçək. Çalışma 8-də deyil. Filosof sözünü üstəmə və Konfusiyə aid olan izahları seç. Birincisi Konfusiyə, ikincisi Yüstəmə aiddir. Çünki birincisində alim sözü çəkir və Konfusiyə alim olub. Gəlin, çalışma 9-a seçək. Deyir ki, sözləri cümlələrdəki uyğun boşluqları yaz. Sözlərimiz nədir? Bəs atmosfer, flora, fauna, ekolojiya, global. Birinci fauna cümlədə, siz yenə deyim cümləni köçürdüm, boşluqları yenə yazın. İkinci atmosfer, üçüncü cümlə ekolojiya, dördüncü global, sonra da beşinci floya sözlərini yazacaq cümlə boşluqları. Yəni çalışma ona keçək. Çalışma onda deyim, terminləri müvahirik, fən adları ilə uyğunlaşdır və izah et. Birinci opera D variantı, yəni musiqi aiddir. Peyzaj təsviyə, yəni çeyə aiddir. Üçüncü perimetridir. Perimetri yazıcıya aiddir, yəni 3-ədir. Alqoritm informatika aid olduğu üçün E-dir. Beşinci samitdir, yəni A düşüncə Azərbaycandan aiddir. Altı bakteriyalı hərbiş aiddir, yəni 6-cı. Sonra 7 də finişdir. O da son qalan variant B fizik tərbiyə aiddir. Video bəyənib like atmağı unutmayın. Hələlik, əziz uşaqlar.